Deməli, doktor, Miqren üçün. Miqren üçün, zob üçün, baxın bunu qablaşdırmasını görürsünüz. Xüsusi bir məcunumuz var. Miqren, zob xəstəliyindən əziyyət çəkənlər. Sonra Damar xəstəliyi. Damar xəstəlikləridir, varikoz damar genişlənməsidir. Ümumiyyətlə, damar xəstəlikləri ilə bağlı narahatçılıq yaşayanlar bilsinlər, bax, bizim belə gözəl bir məcunumuz var. Üzdəki sızanaqlardır, preşiklərdir, yaralardır, qırışıqlardır, gözün altında kölgələrdir, qara ləkələrdir, arı südü kremi varımızdır. Arı südü kremi. Burada heç bir dərman vasitəsi yoxdur. Bunu xüsusi dönə-dönə vurğulayıram. Oynaq xəstəlikləri. Oynaq ağrılarına görə bizim belə bir məcunumuz var. Diz, boyun, bel, qol ağrılar üçün belə məcunumuz var. Bunu axırda göstərəcəm və çapıqlar üçün, çapıqlar üçün, yaralar üçün, kəsiklər üçün izləri qalır da, yəni o izləri aradan qaldırmaq üçün, həm də tam bərpa etmək üçün belə bir məcunumuz var. Sədəf xəstəliyi üçün. Dəmirov sədəf xəstəliyi. Bütün növlərinə aiddir. Bax, burada gördüyünüz bu məcun.